koronavirusun daha sürətlə yayılan omikron ştamının inkubasiya dövrü qısadır. Yəni virusun bu variantına yolxan insan əlamətləri daha tez hiss edir. Lakin omikronu digərlərindən fərqləndirən heç bir spesifik xüsusiyyət yoxdur. Mütəxəssislər deyir ki, sağalma müddəti qısadır. Omikron əvvəlki ştamlarla müqayisədə daha sürətlə yayılma qabiliyyətinə malik olsa da, öldürücülük qabiliyyəti aşağıdır. Mütəxəssislər deyir ki, omikron ştamının inkubasiya dövrü də daha qısadır. Gizli dövrü daha qısadır, ortalama 3 gündür və hətta 1 gündə ola bilər. Və insanlar artıq inkubasyon dövrünün sonu, yəni simptomlar başlanmamış və simptomlar başlandıqdan sonraki 3 gün ərzində digər insanı artıq yoltura bilər. Baş infeksionist Təyyar Eyvazovun sözlərinə görə, omikron ştamına yoluxan şəxslər daha tez sağalır və bu ştamma yoluxan insanların xəstəxana şəraitinə, müalicəsinə nadir hallarda ehtiyac yaranır. Bu xəstəlik əvvəlki ştamlarla müqayisədə daha yüngül keçir. Beləliklə, xəstəxanaya yatış sayıları azalır, reanimasiyaların dolmağı səviyyəsi azalır və bu da imkan verir ki, biz deyək ki, virus tədricən öz patogenliyini zəiflədir və müəyyən vaxtdan sonra təbii ki, adi bir mövsümü qripə çevriləcəkdir və beləliklə pandemiya bitəcəkdir. Baş infeksionist həmçinin bildirdi ki, bu ştamın da müalicəsi üçün xüsusi bir metod yoxdur. Hələlik ştamın təkrar yoluxmadakı aktivliyi və hansı fəsadlar yarada biləcəyi də məlum deyil. Bu səbəbdən daha ehtiyatlı davranmalıyıq. Unutmamalıyıq ki, pandemiya ilə mübarizədə ən effektiv yolu vaksinasiyadır. Yalnız peyvənd olunmaqla biz bu bəlaya tezliklə qalib gələ bilərik. Ağca Ələskərli, Ələkbər Baxşıyev, İsmail Əmirli, ATV Xəbər.